Azərbaycan Təhlükəsizlik və Müdafiə İctimai Assosiasiyası əsgər Eldar Novruzovun vəfatı ilə bağlı dəyərmi masa keçirib. Assosiasiya rəhbəri Yaşar Cəfərli əsgərin vəfatı ilə bağlı Müdafiə Nazirliyinin indiyə kimi açıqlama verməməsini ictimaiyyətə qarşı yol verilməz münasibət adlandırıb. 2011-ci il ərzində orduda 73 ölüm faktı qeydə alındığı, bunun yalnız 10-12%-nin döyüş itkisi olduğu bildirilib. Eldar Novruzovun vəfatı barədə mətbuata istinad edən açıqlama verilib. Əsgərin səhhətində yaranan problemin ciddiyə alınmadığı vurğulanıb. Nazirlik məsələyə soyuq yanaşıb, yalnız xəstənin yaxınları hospitalın qarşısında aksiya keçirəndən və narazılıq yuxarı dairələrə çatandan sonra onun Türkiyəyə göndərilməsi qərarı qəbul edilib. Ancaq əsgər havalimanında dünyasını dəyişib. Ölüm faktı fonunda Müdafiə Nazirliyi əsgərin həyatına biganəlikdə, Mərkəzi Hospital rəhbərliyi isə sərbəst şəkildə xəstəni xaricə göndərmək qərarı verə bilməməkdə ittiham edilib. Əsgərin müalicə aldığı hospitalın rəisi Asif Qurbanov və müalicə həkimi Vasif Adgözəlov mərhumun xəstəliyi barədə ətraflı açıqlama veriblər. Həkimin sözlərinə görə əsgər Eldar Novruzovda sol tərəfin kəskin qaymarit xəstəliyi olub və hərbi xidmətdən öncə də bundan əziyyət çəkib. Hərbi xidmət müddəti ərzində əsgər xəstəliyi ilə bağlı bir çox hərbi tibb məntəqələrində müalicə alıb. Bu ilin mayında isə mərkəzi hospitala yerləşdirilib. 2011-ci il iyulun 20-sində burun daxili lokal tibbi müdaxilə aparılıb. Daha sonra əsgər 15 gün müddətinə evə buraxılıb. Məzuniyyət müddətində xəstəlik ağırlaşıb və avqust ayında o təkrar hospitala yerləşdirilib. Təkrar müayinə zamanı Novruzovda dünyada nadir rast gəlinən Wegener xəstəliyi aşkar edilib. Bu xəstəlik bədəni və daxili orqanları çürütməsi, daxili qanaxmalara səbəb olması ilə fərqlənir. Xəstəliyin baş vermə səbəbi hələ ki dünya tibb elminə məlum deyil, amma səbəblərdən biri kimi bədənin immunitet zəifliyi göstərilir. Bundan sonra əsgərin valideynləri xəstənin Türkiyəyə aparılması məsələsini qaldırıblar. Prosedur qaydaları üzündən səfər yubanıb. Həkimlər Eldar Novruzovun Türkiyəyə sağ çatdığı halda belə yaşama şansının cəmi 10% olduğunu deyiblər. Biz Eldar Novruzovun valideynlərinə övladlarının çox yaşaya bilməyəcəyi həqiqətini deyə bilmədik. Amma onu yaşatmaq üçün nə lazımdırsa etdik. Əsgərin valideynlərinə başsağlıq verir, rəhmət diləyirik. Əgər bu ölümdə günahımız varsa, cəza çəkməyə hazır olduğumuzu bildiririk. Müdafiə Nazirliyi Hərbi Tibb İdarəsinin rəisi polkovnik Məcid Məsimov belə deyib.